Kiyev Şərqi Avropada tarixi mədəniyyət mərkəzidir. Burada arxitektura, memarlıq nümunələri, muzeylər, teatrlar, saraylar və konsert salonlarına addım başı rastlamaq mümkündür. Kiyevin müharibə təcrübəsi də böyükdür. Şəhər iki dünya müharibəsinə meydan olub. Bugün də şəhərin mədəni həyatı müharibədən əziyyət çəkir. Amma nə olur olsun Ukraynalılar üçün sənət həyatın ayrılmaz parçasıdır. İndi Kiyevdə hava soyuq, işıq zəif, şərtlər ağırdır. Sənətçilər bu çətin vəziyyətə baxmayaraq şəhərin mədəni həyatını canlı tutmağa çalışırlar. Cəbhə bölgələrində zərər görən xeyli sayda mədəniyyət abidəsi var. Onların fotoları iri şəhərlərdə sərgilənir, hətta bəzilərinin dağıntıları arasında konsertlər də təşkil olunur. İndi sakitlikdir, amma 10 dəqiqə sonra nə olacağı bilinmir. Həyəcan siqnalı və Donbasdakı vəziyyət əlbəttə ki, bütün fəaliyyətləri çətinləşdirir. Müharibədir bu. Ukraynanın əksər mədəniyyət binaları təhlükəsizlik və işığa qənaət məqsədi ilə fəaliyyəti gələn ilə qədər dayandırıb. Bəziləri işləyir. Kiyev Milli Filarmoniyası onlardan biridir. Hazırda küçədə həyəcan siqnalı, içəridə isə Vivaldi gecəsi var. Şəhərə intensiv hava hücumları var. Hər gün həyəcan siqnalı verilir. Bəzən generatorlarla, bəzən şam işığında işləyirik. Təbii ki, çətindir. Məşqlər, planlar yarımçıq qalır. Hətta konsert zamanı belə hava həyəcanı olursa, proqram yarıda kəsilir. Hər kəs zirzəmiyə yenir. Zirzəmiyə də maksimum 160 nəfər insan sığına bilər. Deməli, biz 600 yerlik bilet sata bilmərik. Keçən konsertin ortasında zirzəmiyə nəs olduq. Tamaşaçı ilə birgə bir saat gözlədik. Hava hücumu bitdi. Səhnəyə qayıtdıq. İzləyici də qorxmadı. Sona dək oturdu zalda. Fiziki olaraq öyrəşmək olur, amma mənəvi baxımdan tamaşaçıya da bizə də çox çətindir. Bura indicə çatdım. Şəhərdə həyəcan siqnalı vardı. Qayda bilərdim, amma konsertdə iştirak etmək istəyirəm. Çünki əhvalımızı yüksək tutmalıyıq, gülümsəməliyik. Kiyev çətin günlərdən keçir, güclü olmalıyıq. İşdən sonra mədəni həyat isə öz yerində. Я працюю в лікарні після робочого дня. В атмосфері мистецькій. Filarmoniyanın mistik atmosferi insanlara xoş gəlir. Noyabrın 15-də Şüşə körpüyə raket atıldı. 200 metr aramız var idi. Binamız da zərər gördü. O gün konsert vardı. Elan etdi ki, növbəti günlərə təxirə salırıq. Ancaq bilet alan hamı elana etiraz etdi. Gəldilər, konsert də baş tutdu. Люди прийшли. Müharibə vəziyyəti mədəni sektorda da öz şərtlərini diktə edir. Sənətçilər küçədə, zirzəmidə, şam işığında yaratmağa davam edirlər. Ukraynalılar inanırlar ki, yalnız mədəniyyətini qoruya və yaşada bilən xalqlar sonda qalib gəlirlər. Amal Alışarlı Azərbaycan Televiziyasının Şərqi Avropa Bürosu, Kiyev, Ukrayna.